oldu. 18 hərəkatı 10 mart tarixindən artıq ofissiz qalıb. İlk öncə koronavirus səbəb göstərildi, sonra qonşu şirkətləri səbəb göstərilərək ofisdən çıxarıldığınız və bu artıq D18 hərəkatı üçün 3-cü haldır. Bununla bağlı fikirləriniz, siyasi qərardır mı yoxsa həqiqətən də şikayət var? Təbii ki, siyasi qərardır. Hökumətin hər hansı bir siyasi nüstü və ya şəxsi ofisdən çıxararsa, adətən 2-3 nəfər adam tapırlar, orada çalışan və ya orada yaşayan. Təzyiq nəticəsində ki, onlar şikayətdir, biz bəlli olmur onlar kimlərdir və nüstlar, siyasi nüstlar ofislərindən çıxardırlar. Bu birbaşa siyasi qərardır və D18 hərəkatı seçkilərdə kifayət qədər aktivlik göstərmiş. Seçkidən sonra mitinglərin təşkilində və etirazların təşkilində aparıcı siyasi nüstlardan biridir və bu da hökuməti narahat etməyə bilməzdir və bu narahatçılığın ofisimizin əlimizin alınması ilə nəticələndir. Bizim ayın 8-ci ofisimizə 18 sayılı polis bölməsindən nümayəndələr gəldi. Bizi birinci onlar çıxartdı. Öncə koronavirusu adı ilə ayın 10-una qədər dedilər ofisə gəlməyib. Təbii ki, biz orada dedik ki, siz dezinfeksiya iş yaparan qurum deyilsiniz və yaxud da Nazirlər Kabineti tərkibində yer alan bir böhran qrupu deyilsiniz bu koronavirusuna görə. İkinci, mətbuat gəldikdən sonra bunlar artıq cəmaat şikayət edib senarisini işə saldılar. Və biz həmən bölmə haqqında şikayət edəcəyik, məhkəmə müraciət edəcəyik ki, 18 sayılı polis bölməsi, 18 hərəkətləri heç bir hüquq əsası olmadan ofisdən çıxardır. Azərbaycanda hər kəsin sərbət toplaşma, birləşmə hüququ var. Bu bizim konstitusiyon hüququmuzdur. İllərdir necə digər hüquqlar pozulur, bu hüquqda ən çox pozulan hüquqlardan biridir və biz buna etirazımızı bildirəcəyik hüquqi yolla. Bir siyasi institutun ofisdən çıxarılması onun fəaliyyəti üçün çətindir, amma mümkünsüz deyil. Biz təşkilatlanmamızı aparacağız. Biz ölkədə hüququn ali olması üçün bütün imkanlarımızı və enerjimizi sərf edəcəyik ki, Azərbaycan insanının təşkilatlanmasını aparacağız. Siz həmin o şikayət ərizələrlə tanış ola bildinizmi? Heç bir şikayətçi yox idi, heç bir şəxs də yox idi orada. Sadəcə bunların bizi çıxartması üçün bəhanədir. Biz də bir düşündük ki, biz dirənsək, heç bir əhəmiyyət yoxdur, zorla çıxartacaqlar bizi. Və bizim bundan öncə də Nərimanovda bir ofisimiz var, təxminən 3 il əvvəl, 4 il əvvəl bizi çıxartdılar. Onda ofis sahibinə demişdilər, əgər çıxartmasa biz sənin gələk ofisini çıxartmada bilərik. O təhdid də var idi. Yəni biz düşündük ki, istənilən halda hökumət bizi oradan çıxaracaq. Biz hökumətlə bir siyasi nüstün bu savaşında hər hansı bir iş adamının və hər hansı bir şəxsin alət olmasını istəmədik. Və istəmədik ki, hökumətin bizə olan kin və nifrətinin bədəlin hər hansı bir sahibkar olasın. Siz təqiblərlə bağlı qeyd etdiniz evinizə və digər yerlərdə izlənirsiniz. Bununla bağlı polisə müraciət edəmişsinizmi? Yox, hələ ki, polisə müraciət edəmişsiniz. Biz ictimai bunu bildirmişik. Amma dəvək ki, bu davam edəcəksə və şəxsimə qarşı nə olacaqsa, evində nələrsə çıxacaqsa, bunun bir başa səbəbkər bu hakimiyyətdir.